Salam dostlar, bizə istərir yeni bir sayt təqdim edirəm. Saytımızı başa salmamışdan qabaq onu qeyd etmək istəyirəm ki, bu saytlara yatırım tövsiyəsi vermirəm, yəni yatırım tövsiyə etmirəm. Bu reklam xarakterli bir videodur. Mən lazım gəldikdə sizə daha yaxşı bir sayt olduqda məlumat verəcəm. Siqna-pa basdıqda dostlar, burada qeydiyyat yeri var. Yuxarıda telefon nömrəsi, aşağıda parol, ikinci xanada təkrar parol, 4-cü xanada dəvət kodudur. Yəni dostlar, bu qədərdir. İndi e, isə sayta daxil olub sayt barədə məlumat vermək istəyirəm. Yenə təkrarlayıram. Sayta e, depozit etməyin sadəcə reklam, reklam xarakterli videodur. Məcbur formada çəkirəm bunu. E, Deməli dostlar, burada bizim etməli olduğumuz şey nədir? E, burada ee task bölməsi var. Daxil olacaq 10 dollar bonus verir. 6, 6 dollar da yükləməlisiniz ki burdakı task-ı həll edə biləsiniz. Burda start task-a vurduqda sizin 6% gəliriniz gəlir. Bu da 96 sentə bərabərdir. İndi isə gələn 96 senti çıxaraq, deməli burdan konfirma basdır. Burdan 0. 96 yazırı ee, burada e, adresi e, kopyalayıp yapıştırmalıyıq birinci defa e, deposit binansa daxil olub bu adresimizi kopyalayırıq <laughs> kopyaladıqdan sonra qaydırıq arxaya verifiye basırıq Bura bu e, USDT RC20 adresimizi qeyd edirik. ə buraya isə çıxarış parolumuzu daxil edirik. Save-ə basdıqdan sonra artıq ıı, hər şey hazırdır və mən artıq çıxarışımı edirəm. Və gördünüz kimi dostlar, ıı, çıxarış uğurla oldu. Bu isə məndə depozit etməyə başa salıram. Dəyiyim kimi dostlar, yəni yatırım tövsiyəsi deyil. Sadəcə reklam xarakterli video olduğu üçün başa salıram. Burada e, doldurmaq yerinə daxil olursunuz. Tutaq ki, 20 dollar yatırmaq istəyirəm. Submit düyməricə basıram. Bundan sonra bizim qarışımıza bir TRGC20 adresi gəlir. Həmen TRGC20 adresini kopyalayıb gedib e, ordan dəpindən istəyir. Payerdan pulu yükləyirsiniz və sonda da vebsayta submit charge basırsınız ki, Siz, sizin e, yükləməniz təsdiqlənsin. E, invite qismində isə dostlar sizin öz kodunuz olur. Burdan kopyalayıb istədiyiniz dostlarınızı bölüşə bilərsiniz. Burada da sizin e, etdiyiniz tapşırıqların e, siyahısı olur. My ismində e, burada customer service var ya görürsünüz aşağıda bu hissədə custom service-ə basaraq siz öz suallarınıza cavab tapa bilərsiniz dəstək xidməti ilə. Məndən bu qədər dostlar, hər hansı sual yaranarsa videonun reylər qismində mənə bildirməyi unutmayın.